Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Heydər Əliyev Fondu Azərbaycan Dövlət Televiziyası Mədəniyyət və Turizm Nazirliyi və Mədəniyyət Fondunun birgə təşkil etdiyi 6-cı Muğam müsabiqəsinin qalibi, Qran Pri mükafatının sahibi Almaxanım Əhmədli sosial mediada paylaşım edib. Bir nöqtəz xəbər verir ki, Almaxanım Instagramda yeni fotolarını paylaşıb. İfaçı görüntülərdə görünüşü ilə diqqət çəkib. Onun paylaşımı marağa səbəb olub. Qeyd edək ki, Almaxanım şair Vüqar Əhmədin qızıdır.